Şaban ayının üçündə, güzel bir gündə İslamın əziz peyğəmbərinə müjdə gəldi. Nədən olub deyə Allah dərgahından nazil olan mələk peyğəmbərə dedi: Harun Musa peyğəmbərə qardaş və dost olduğu kimi Əli də sənin dostun və qardaşındır. Buna görə də bu uşağın adını Harunun oğlunun adı olan Şübeyr qoy. Şübeyr ərəbcə Hüseyn deməkdir. Beləliklə, İmam Hüseyn əleyhissalamın adı Allah tərəfindən təyin edildi. Hüseyn hidayət çırağı nicat gəmisidir. Hüseyn üçüncü imam peyğəmbər nəvəsidir. Mevludun mübarək, ey Əba Əbdullah!